Gənclər asudə vaxtını necə keçirir? Onların maraqları imkanları ilə üst-üstə düşürmü? Bəs bugünkü məşğuliyyətləri sabah üçün nə vəd edir? Gəncliyin öz potensialını reallaşdırmaq üçün kifayət qədər imkanlar varmı? Yaxın oturun, sabah saxlamadan gəncliyin maraqlarından danışacağıq. Axşamınız xeyir. Gənclər və yeniyetmələr hər zaman cəmiyyətin hərəkət verici qüvvəsi olublar. Bu səbəbdən onların sağlam düşüncə və normal təfəkkürə sahib olması əsas şərtdir. Dünyada elm və təhsildə, idmanda, eləcə də digər sahələrdə ölkəmizi uğurla təmsil edən istedadlı gənclər var. Lakin, təəssüf ki, bunu bütün gənclərə şamil etmək olmur. Bu cür hallara əsasən sosial şəbəkə platformalarında, xüsusən də son illərdə populyarlıq qazanmış TikTokda rast gəlinir. Hətta bəzən iş o yerə gəlir ki, TikTokda, elə digər şəbəkələrdə də başlanan mübahisələr ölümlə nəticələnir. Son vaxtlar bir neçə TikToker qanunsuz əməllərinə görə həbs olunub. Belə gənclərdə onlayn platformalarda qeyri-sağlam həyat tərzinə, narkotikdən istifadəyə, kriminal aləmin təbliğatına meyil yaranır. Son dövrlərdə onlarla belə negativ hala rast gəlinib. Elə bu yaxınlarda dövlət universitetlərində bir qrup tələbənin kriminal aləmdən bəhs edən mahnını əzbərdən oxuması da buna misal ola bilər. Əlbəttə, bir mənalı qəbul edilməyən belə yanaşmalara görə məsuliyyəti birbaşa gənclərin üzərinə atmaq da doğru deyil. Bugün ölkəmizdə yeniyetmələrin formalaşması, gənclərin asudə vaxtlarını səmərəli keçirə bilməsi üçün yaradılan şərait də müzakirə mövzusudur. Hazırda paytaxtda və bölgələrdə gənclər evləri fəaliyyət göstərsə də, bu yaş kateqoriyasından olanların əksəriyyətinin bundan xəbəri yoxdur. Bəs orta statistik Azərbaycan gənci asudə vaxtını necə keçirir? Bu sualla gənclərə üz tutduq. Gənclər üçün kifayət qədər yer var. Sadəcə indiki maddi duruma baxaraq, yəni imkan olmur da getməyə. Yəni pulsuz olsa ailə dəstəyi üçün tələbədə işləməlidir. Yəni o baxımdan olmur. Mən cicitsi ilə məşğulam və tarixlə də maraqlanıram. Bunlar ikisi mənim hobbilərimdir. Bir də universitetə var, evdə dostlarımla keçirdiyim vaxtlar var belə. Həm yaşlarımızın düşüncəsi o qədər də məncə formalaşmayıb. Elə bir söz var, tükrədi ərgən. Yəni düzdə ham o dövrdən keçirsə, sadəcə olaraq bizdə yaş həddi o deyil də. Yəni bir yerə qədər insanlar fikirləşməli, gələcəyin qurmalıdır, gələcəyin düşünməlidir, amma bizdə o düşünülmür. Mən özüm bazarda məsələn şahmatı getmişəm, əlavə vaxtlarda basketbol və s. gedirəm. Daha sonra indi düzdür, həm işləyib, həm oxuyuruq, çox belə şeylərə vaxt olmur. Amma belə bəli, məşğuliyyətlər insanın maraq cəlb edir. Məncə gənclər üçün yetərincə asudə vaxtlarını keçirmək üçün yerlər, təşkilatlar var. Sadəcə bunu araşdırıb yaxşı tapmaq lazımdır. Yəni kimin marağı nəyədirsə, məncə onu tapa bilər. Yəni hətta ödənişsiz şəkildə müxtəlif yerlər var deyə düşünürəm. Azərbaycan gənci daha çox bu formaya, yəni bu tərəfə yönəlmədiyi üçün bir çox asudə vaxtların, boş asudə vaxt yerlərinin boş olduğunu görürük. Məsələn, mənim yaşadığım yerə ərazisinə yaxın Sabunçu kəndisi evi var. Hal-hazırda yəni orada bir çox gənci görmək olmur. Yəni belə bir gənclər daha çox nə bilim pul qazanmağa yönəlik, nə bilim sonra gəzməyə və yaxud da ki başqa yerlərdə başqa fəaliyyətlərə yəni üstünlük verirlər. Yəni asudə vaxt yerləri o qədər də inkişaf eləmir. Əyləncə mərkəzləri yetərincə var yəni uşaq üçün. Amma insanların asudə vaxt keçirməsi üçün normal imkan biraz zəifdir. Başqa nə bilim, nə deyə bilərəm? Mən imkanla bağlayıram. Bəs belə yerlər ödənişsiz olsa, gedib oradan istifadə edərsinizmi? Əlbəttə ki, bəli. Günümüzün çoxsunu internetdə keçirdiyimizi, sosial mediada keçirdiyimizi elə yerlər gedib daha bir sağlam şəkildə, daha da maraqlı bir şəkildə vaxtımızı keçirərik. Sosial media dediniz, orada nə ilə məşğul olursunuz? Daha çox TikTok, Instagram, belə şeylər. Vaxtımızın çoxsunu orada tərəf edirik. Səslənən fikirlərdən biri də budur ki, gənclərin musiqi və digər zövqlərinin korlanması birbaşa onlara yaradılan şəraitin kasad olması, təqdim olunan alternativlərin məhdudluğu ilə bağlıdır. Ödənişsiz əyləncə vasitələrinin və zəruri dərnəklərin azlığı da bura daxildir.
Bəs gənclərin əyləncə və əlavə məşğuliyyətlərini təmin etmək, onları daha üstün şəkildə formalaşdırmaq üçün hansı addımlar atılmalıdır? Bu sahədə dövlət qurumlarının, ayrı-ayrı gənclər təşkilatlarının və vətəndaş cəmiyyətinin üzərinə hansı məsuliyyət düşür? Bugün sabah saxlamadan bu suallara aydınlıq gətirməyə çalışacağıq. Yaxın oturun, sabaha saxlamadan gəncliyin marağından danışacağıq. Onların maraqları sizi nə qədər qane edir? Bu barədə fikirlərinizi ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazın. Biz həm gəncliyin marağından danışacağıq, həm də onlara nə təklif edirik? Bu sualların cavabını axtaracağıq, müzakirəmizdə iştirak edəcəklər. Müasir Azərbaycan Gənci Layihəsinin rəhbəri Üzlüfət Qasımova. Professor Zahid Məmmədov. Yazıcı Akşin Yenisey. Jurnalist Aida İvazlı. Bloger Vüsal Yusifli. Hüquqşünas Rəhim Xoyski. Xoş gəlmisiniz. Zahid müəllim, söhbətimizə sizinlə başlayacağıq. Gəlin sizin gözünüzlə bugünkü gəncliyə baxaq. Çünki siz daima gənclik arasındasınız. Artıq 20 ildən çoxdur ki, pedaqoji fəaliyyətlə məşğulsunuz və fərqli-fərqli nəsilləri yola salmısınız. Bugünkü gəncliyi də auditoriyada görürsünüz. Bugün onların məşğuliyyəti nədən ibarətdir? Onlar asudə vaxtlarını necə təşkil edirlər? Nə işlə məşğul olurlar? Çox deməli nəzər alın ki, həm pedaqoji fəaliyyətlə uzun müddət mən təşkilatı fəaliyyətlərlə məşğul olmuşam. Yəni daima gənclərin arasında olmuşam. Komsomol katibi olmuşam. Yəni uzun müddət gənclərlə bərabər işləmişəm. Yəni müqayisə etdikdə Sovet dövrünün gəncləri ilə bəlli Sovet dövrünün gəncləri qarşısında məqsədlər, hədəflər var idi. Və məqsədlər, hədəflərin çatılmasına əlaqədar tədbirlər planı hazırlanırdı. Ona uyğun hər bir gəncin fəaliyyəti haqqında istənilən məlumat əldə etmək mümkün idi. Baxmayaraq ki, internet şəbəkəsi o dövrdə yox idi, amma məlumatlar çox dəqiq idi. Necə əldə edirdiniz? Yəni, istənilən bir insanın əskərlikdə fəaliyyəti, baxmayaraq ki, o Murmanskda xidmət etmişdir, onun fəaliyyəti haqqında istənilən gələcəkdə onun karyerasından bağlı hər hansı bir qərar verilmə nəticəsində o məlumatları əldə etmək mümkün idi və bilirdin ki, bu əskərlik sırasında nə məşğul olub, ali məktəbə necə daxil olub, ali məktəbdə necə oxuyub, bütün o göstəricilər vardı və göstəricilər uyğun hərəkət etmək mümkün idi. İndi bir tələbə görək, qırmızı diplomu var, amma iş bazar, əmək bazarında iş tapmır. Amma o dönəmində, əmək bazarında o qırmızı diplomla həmən işə qəbul olunurdu. İndi kimliyinə bağlı olmayaraq, hansı biliyə, qabiliyyətə sahib olmasına bağlı olmaq, ümumi qaydalarda imtihanlar var. Onlarla birlikdə o imtihanlar çərçivəsində o qəbul olmalıdır. Eyni zamanda o dönəmdə, məsələn, tələbələr imtihanı vaxtından əvvəl ödəyə bilirdi. Əgər o imtihan prosesində aktiv idisə, bilikli idisə, onu qiymətləndirirlər və təşviq olaraq, hamıya örnək olaraq imtihana hazır edirdilər. Dərs vaxtında. Bəli, dərs vaxt. Artıq o imtihana gəlmirdi, o rayona gedirdi. Başqa insanlar imtihana hazırladığı halda, yataqxanada qaldıqları müddətdə, soyuqda, istidə, o yoldaş vaxtında yaxşı oxuduğuna görə o mükafatlandıraraq, o gedirdi rayonda istirahətə. Və s. İndi gəncliyə baxdığımızda gənclik çox böyük hissəsini, çox təəssüf olsun, yeni dilitant ekspertlər ortaya çıxıb, bilgi və qabiliyyəti olmayan dilitantlarla bütün günü bu dilitantlarla iç içədilər. Bu dilitantlar özünə bir dənə telefon alır, özünə bir dənə sistem yaradır və bu dilitantları YouTube-da, keçili sosial şəbəkələrdə dinləyirlər. Bunlar olub bütün sahələrin ekspertləri. Yəni, turizm sahəsindən danışa bilirlər və s. s. Və nəticədə şirkətləri cəlb edirlər. Şirkətlərə baxmayan, şirkətlərin marketoluqları var, piyalları var, böyük imkanları var. Bu bir tək adam. Hətta ən məşhur brendlərin məhsullarını satışa çıxara bilir. Təsəvvüzə yetirin. 4 milyon bunun abunəçisi var, 5 milyonların abunəçisi var. Yəni, hərəkətlərinə baxsan, akıl dişi deyərlər buna, geri zəkə davranışlar. Əgər normal bir insana göstərsəz, əgər xatlayırsınızsa, bir tamaşa da vardı. Rəşid Behbudov gəlir, o müğənniləri görür və deyir ki, bunlar kimdilər? Və onlara deyəndə ki, Rəşid Behbuda, bunlar artıq müğənnidirlər, inana bilmir. İndi bu şəkildə baxdığımızda, akıl dişi dediğim gibi, psixologlar bunların davranışına baxsa, bunların psixi durumunda problemlər ortaya olduğu çıxacaqdır. Və nəticədə nə olur? Nəticədə bunlar söz sahibi olur, fikir sahibi olur və gənclik bunların arxasınca gedir. Bunları dinləyir. Biraz bundan öncə siz göstərdiniz ki, deməli, universitetlərin birində gördünüz də orada tamaşanı. Oğru dünyasına mahnıların və bir ağızdan
bu mahnılar söylenir. Ümumiyyətlə, çok maraqlı bir söz deyil mi İrfan Bey? Dünyanın heç bir ölkəsində bir dənə ölkə tapa bilməzsiniz siz mənə. O ölkədə məzunlar gecəsində siz ora bir müğənni dəvət edəsiniz. İlk dəfə mən Azərbaycanda görmüşəm. Məzunlar gecəsində qabiliyyəti, fəaliyyəti olmayan universitetdə oxumayan, təhsili olmayan adam mahnı oxuyur, hamı atılıb düşürür, sabahsı gün iş bazarında, əmək bazarına girir, iş axtarır. Xeyr, Harvard'da, Oxford'da həmin günü ən məşhur, dünyada məşhur alimlər gəlir, yazıçılar gəlir, jurnalistlər gəlir. Onlara əmək bazarında onları nə gözləyir? Açıqlamalar verir. Onlara yol göstərir. Sizi nə gözləyir? Mən başa düşürəm, bunlar niyə orada atılır? Bu bayramda 60 min, 70 min məzun gecəsindən pul xərcləmənin anlamı var mı? Nə mənası var? Bunu anlaya bilmirəm. Məzunlar gecəsi tamamilə dəyişməlidir. Elim son illər demək olar ki, bütün universitetlər çox mənim əlimdə rəqəmlər var. Mən onların qiymətlərini də bilirəm kim gəlir. Hamısını onları mən tədqiqatına aparıram. Və təəccüb edirəm. Bunların nə işi var orada? Valideynlər gəlir. 60 min. Zaten tədqiqatlarınız nə deyir? O tədbirlərin necə keçirilməsi formatı, orada iştirak edənlər tələbələrin seçimidir, yoxsa müəllimlərin? Bilirsiniz, bəzi hallarda belə bir anlayış var da, biz sizə nə versəz onu qəbul edərsiniz. O belə bir anlayış var da, sizin istəyinizə bağlı olmadan qərarı biz veririk və siz onu qəbul edərsiniz. Yəni bir kimsə belə gəlir ki, məsələn bir gün baxsaq dünyanın ən məşhur yenə də simfonik orkestri götürsək Rəşid Behbududur. Mən baxdım onun 33 min ey vətən mahnısını dinləyib. Amma bir dənə meyxanacının 33 milyon şeyi var, izləyicisi var. Bu göstərici deyil, bu kəmiyyətdir, bu keyfiyyət göstəricisi deyil. Və hər zaman keyfiyyət kəmiyyətdən daha önəmlidir. Bu baxımdan kimlərsə deyir ki, bu gənclər filan müğənnini sevir, yalandan aldadır, rəhbərliyi inandıra bilir. Və o avara, fəaliyyəti olmayan, sadəcə dress code qaydalarına uyğun olmayan, ən önəmli dress code. Gənclərin önünə o şəkildə çıxmaq qəti ola bilməz. Yəni, universitetlərin içinə girsəniz, sizi qovarlar oradan. Mən sizə elə faktlar deyərəm, Türkiyənin örnəklər verirəm ki, hansı məşhur aktrisanı içəri bıraxmayıblar. Dress kodundan görə. Gəlib danışmaq istəyib, utanıb, danışa bilməyib. Hətta orada tələbələr önünə çıxmaq mümkün deyil. İndi mən təəccüb edirəm. Qırmızı diplomlu, məzun, gələcəkdə əmək bazarında ən böyük belə mütəxəssis olma şansına sahib olan insan gəlib müğənnini dinləyir, şapkasını atır, orada atılıb düşürür, səhər tezdən əmək bazarında iş axtarır. Bu olmaz. Siz dinləyin Nobel mükafatçısını, siz dinləyin alimləri. Bu əmək bazarında veteranlar var. Gəlsin onlar sizə açıqlasın, sizi nə gözləyir? Əmə bazanda hansı tələblər var? Bunları açıqlasınlar. Zahid bəyim, toxunduğunuz kifayət qədər maraqlı məqamlar var. Biz müzakirə əsnasında daha ətraflı olaraq həmin o nüanslara da toxunacaq. Zülfət xanım, müzakirəmizi sizinlə davam edəcək. Biz dəfələrlə gəncliyin missiyası ifadəsini eşidirik. Mən istəyirdim əvvəlcə bu ifadə bir aydınlıq gətirək. Nədir gəncliyin missiyası? Nə olmalıdır gəncliyin missiyası? Bilirsiniz, gəlin ondan başlayaq ki, biz bu gəncdən nə istəyirik? Bu həqiqətən də Bugünkü gənc çox yorğundur, çox zəifdir, çox sağlam qidalanmır, fast food filan, sağlam həyat tərzi sürmür, həddindən artıq lazımsız informasiyayla gündəlik yüklənir. Heç kim onu məcbur eləmir, bunların hamısını özü eləyir. TikTokdan, Instagramdan, hardan fərqi yoxdur, özünə lazım oldu, olmadı. Bir insan internetə girəndə düşünür ki, mənə bu lazımdır, mən bu sahədə nəsə məlumatı istəyirəm. Ona fərqi yoxdur. Bütün günü çevirir, hansı informasiyanı aldı. Bu alqoritmdə bildiyimiz kimi lazımsızı daha önə çıxarır da həmişə. Və özü bilmədən o baxış sayı artırır, o şey. Amma mənim deməyim o deyil. Biz bugünkü gəncdən çox şey istəyirik. Öz bacarmadıqlarımızı da istəyirik. Biz etmədiklərimizi də istəyirik. O Sovet dönəminin bizim öz, yəni mən 71-ci il təvəllüdəm, bütün, düşünün bu nəsil, Oktyabriyat, Pioner, Komsomol partiyaya keçməyə hazırlaşanda dağıldı, təzədən sərbəstlik, xaos. Bunlar hamısı da yox, o çox yerinə yetməyən arzularımız var, hansı ki, bugünkü gəncliyin valideynləri o yaşdadılar. Yəni istəyir, quruluş dəyişikliyi olsun, istəyir mühit dəyişikliyi olsun və üstəgəl də biz bu gənci o qədər sıxırıq, o qədər hər yerdə günahlandırırıq ki, bu özü buradan başlayaq birinci. Biz onlara güzəş getməliyik.
Biz bir addım atsaq, onlar da bir addım bizə tərəf atacaqlar. Çox ciddi. Bugünkü valideyn mənim təxminən dediyim orta yaş kateqoriyasında olan vətəndaşlarımızla valideynlər o yaşa düşür çoxu. Bugünkü gəncin valideyni ən yaxşı halda 40-50-55 yaşında olur. Elə deyilmi, 60 da ola bilər. Amma ciddi uçurum var. Biz gəncin inkişafı ilə ayaqlaşa bilmirik. Gəncin bildiyi qədər bilirikmi biz? Gəncin öyrəndiyi qədər söhbət savaddan getmir. Həyat təcrübəsindən gedir. Yəni o pisi də gəncin bildiyi, məsələn, gəncin TikTokda çıxartdığı oyundan heç birimizin xəbərimiz yoxdur. Çünki yoxuq o TikTokda. Mayk verilişi 12 ildir efirdədir. Təsəvvür edirsiniz, 12 ildir, həftədə 5 gün bu proqram efirdədir. Düzdür? Biz ora bir dəfə o TikTokda olan gəncləri çağırmamışıq. Həmişə dediyimiz örnək gəncləri çağırmışıq da. Amma ora gələnləri biz örnək göstəririk. Biz o problemləri də danışırıq. Amma o adamı qəhrəman eləyib efirə çıxartmırıq. Ona görə bizim baxışımız o TikTok-dakı gənclərin baxışı ilə bir deyil. Amma Magin Facebook-da 100 minə yaxın izləyicisi var. YouTube-da heç 20 minə çatmayıb. TikTok-da bircə ayın içində sadəcə sınaq üçün qoyduq, 6 milyonu keçdi baxış. Gəlin ondan başlayaq da. Bu TikTok-a nə qədər pul buraxılıb, nə qədər sərmayə qoyulub. Biz nəinki hansısa bir qurum, bir valideyn, bir qrup gənc olsun. Dövlət olaraq TikTok-a qarşı sərmayəmizi nə qədər yatırtmalıyıq ki, biz o alqoritmi boğa bilək, onu ötə bilək ki, o yayılmasın. Düzdürmü? Eyni zamanda gəlin heç uzağa getməyək, heç TikTok-a getməyək. Bizim gənc azaddır mı? 30 yaşında gəncimiz də azad deyil. İstədiyi ilə evlənə bilmir, istədiyini edə bilmir. Harasa getməlidirsə, heç nə edə bilmir. İstədiyi saati seçə bilmir. Bizim o heç 40 yaşı nə qədər valideyni sağdırsa, bizim gəncimiz azad deyil. Belə pis çıxmasın, mən də valideyniyəm də. Amma məsələ o deyil, cəmiyyət olaraq o qədər ciddi uçurum yaranıb ki, bu nəsillər arasında. Məsələ təşkil TikTok deyilmiş. Məsələ heç də TikTok deyil. Mən dəqiq bilmirəm, amma çox xoşuma gələn fikir oldu ki, onun o adam dəqiq deyib ya yox bilmirəm. Şayət isə də xoşuma gəldi bu fikir ki, rayonlardan gənclər o ailədən azad olmaq üçün yalnız universitetə girirlər. Ali təhsil alsın ki, ailədən uzağa nəhayət bir sərbəst həyat yaşasın özü üçün. Nəhayət bir valideyn neçədə getdin, neçədə gəldin, indi kimlənsən, hardansan, a telefonu əlinə alan kimi kimlə yazışırsan. Yəni buna qədər yoxdur mu bunlar ailələrimizdə? Hamısında var. Bu azadlığı istədikləri üçün ona fərqi yoxdur, hara girəcək, sabah işsizmi qalacaq, qırmızı ilə heç bitirməyəcək. Biz o qırmızı diplomun və yaxud da bizim dənizimizin, digər qızlarımızın dərdini çəkməyək. Onlar öz hədəflərini bilirlər, gedib MIT-yə də çatırlar, Stanford-a da çatırlar. Onlar hədəfini bilən gənclərdir də. Düzdür, amma gənc var ki, bu adamın fikri ancaq bu kənddən gedib Bakıda azad gəzməkdir. Azad bir klubda, bir kafedə oturub çay içsin, istədiyi dostu ilə görüşsündür. Bu tək qızlarımıza aid deyil, oğlanlarımız da eyni durumdadır da. Bizim bugünkü gəncimizin dərdi hələ iş tapmaq deyil, hələ özünü tapmaqdır. Özü xoşbaxt olsun birinci. Özü bir həyatda özünü kimə maraq dairələrini tapsın. Bizim valideynlərimizlə, yəni yenə də nəsil fərqi olaraq o yaş kateqoriyasına görə deyirəm ki, gənclərimizinlə böyüklərimizin maraqları çox fərqlidir, sürət fərqlidir. Onların aldığı, adicə biz özümüzdən götürək, testlə qəbul olan və imtihanla qəbul olan nəsili müqayisə edək də, o testi versinlər, nə qədər savadda alimdə olsa, mənim yadımdadır, uşaq birinci sinifə gedəndə mən testi hələ tanış olub bitməmiş, o vərəqi çevirirdi, həll edib çevirirdi də artıq. Beyin başqa cür, telefonla doğulurlar da, elə deyil və bizdən yaxşı bilirlər hər şey. Məcazım əladır. Bəli, biz bugün o gəncliyimizə o azadlığı verməsək, deyirsən 41-45-də kim hücum edib, bilir onu. 45 müharibəni bilir, amma kim tərəfdə həyata keçirib bilmir. Bəli, variant istəyir. Və eyni zamanda biz bu gəncimizə o azadlığı verməsək, onları TikTokda o cür özünü aparmağa məcbur edən də bizik. Niyə? Evimizin divarlarını açmışıq. Boşanmalar, evliliklər, onu edən də biz mediyayıq. İctimai televiziya deyil, amma digər mediyalar bunu eləyir. Görmürük mü? Evin dörd divarı olur ki, içini gizlə
Dədəsəndə evin içi deyə bir şey var da ki, evin içinin sidir. Yəni biz ailə ənənələrimizi düzgün. İndi namus ismət deyəndə gənclər gülürlər. Niyə? Biz düzgün ötürməmişik. Kişi sözü deyəndə ki, sən kişi kimi söz vermişdin, baxırlar ki, bu nə danışır? Bu geridə qalıb. Niyə? Biz düzgün ötürməmişik o dəyərləri də. Və ona görə o TikTokda adi baxır bu şeylərə. Onun vecinə deyil, üzr istəyirəm bu ifadəmə görə ki, o böyük, çünki o öz anasından qorxmur artıq orada, atasından qorxmur, onların xəbəri yoxdur. Siləcək də uzaq başı, həm də mümkündür axı, bloka atır, izləyə bilmir valideyn onu, bir siyahı yaradır özü üçün, yaxın ətrafı onu izləməsin, istədiyi onu, inanın ki, o sərbəst uşaqların çoxunun listəsində o izləyənlərin arasında qohum əqraba heç kim yoxdur. Müsaadə, çox tez-tez ölkədə TikTok qınanır, xüsusilə gənclərin tərbiyəsində mənfi rol oynadığı deyilir və bunu əsasən yuxarı nəsil deyir, valideynlər deyir və indi Zülfət xanımın dediyi bu mənzərənin gözümüz qarşısında açır ki, əslində gənclik valideynlərinin əlindən o buxovlardan azadlığı arxasınca qaçıb TikToka sığınır. TikToku biz əfsuslar olsun ki, bir cəhənnəm olaraq görürük, bir pisliyin mənbəyi kimi görürük. Amma əslində qalsa, mən Facebookda bir şərhdə görmüşdüm ki, TikTok bizim cəmiyyətimizin güzgüsüdür. Aynen. Güzgünü qoyublar və biz buna baxırıq. Və nəyə görəsə, biz o əksi görəndə sevinmirik. İnsan, misal üçün, özünə baxanda saçın biraz pisdirsə, düzəltməlisən. Amma biz nəyəsə görə baxıb əsəbləşirik əksə ki, gör nə gündəyik. Nəsə etmək lazımdır. Mən özüm elmi fəaliyyətimə, elmi bloginq fəaliyyətimə başlayanda YouTube-dan başladım. Hər bir keyfiyyətli auditoriya xitab etmək istəyən insan kimi YouTube-dan başladım. Gördüm ki, əfsuslar olsun ki, yaxşı nəticələr əldə etmirəm. Mənim bir bu rəqəmsal işlə məşğul olan iş yoldaşım mənə məsləhət gördü ki, TikToka bir gir özünü yoxla. 1-2-3-4 dənə videodan sonra gördüm ki, nəticə var və artıq insanlar baxmağa başlayır. Məni ən çox sevindirən məqam oydu ki, mənə deyirlər, sən kamikazəsən, heç kəsə lazım deyil, amma gördüm, yox, bizim gənclərimiz biliyə acıdılar. O məlumatı misal üçün atıram, göydən düşən damcıların nə formada olması bu gəncə bəlkə də maraqlı olmaz. Amma onu gözəl interpretasiyada, maraqlı bir, yarı zarafat, yarı ciddi yolla... Yaradıcı bir yolla təqdim etsin. Bəli, yaradıcı bir şeylə təqdim etsin, yolla təqdim etsin, əlbəttə ki, o maraqlanacaq. Sonuncu mənim, misal üçün, bəlkə də bir 30 videom, ilk 3 saniyəsi triggerləndir. Mən, misal üçün, o marağı yaradıram, ondan sonra artıq elm mövzuya gedirəm. Baxan baxacaq onsuz da. Əsas məsələ də budur. Siz çox gözəl bir söz işlətdiniz ki, bizim gənclərimiz azadlıq istəyir. TikTok da o azadlığı verir. Çünki TikTokda məzmunu da yaradan sən, sənə heç kəs qırağdan toxunmur, dəymir. Mən YouTube-da təqribən 5 ay bundan qabaq bir video çarx hazırlamışdım. Çox böyük bir araşdırma apardım. Videonun adı, nəyə görə biz böyümək istəmirik? Mən deməli, ayrıca bir araşdırma apardım. Azərbaycan Respublikasının statistik bürosundan məlumatları əldə etdim. Açıq resurslar adamısı. Deməli, 1992-ci ilin statistikasına əsasən, gənclər arasında evlənmə yaşı kişilərdə 25 idi. Qadınlarda 22,3. Hazırda 2020-ci ilin statistikası göstərir ki, kişilər arasında bu 30 yaşdır. Qadınlar arasında 25-26. Evlənmə məktəbdir. Söhbət ondan gedir ki, yox, burada heç əsas məsələ evlənmə məktəb deyil. Burada əsas məsələ bu gənclər böyük baskı altında seçim etmək artıq istəmirlər. Yox, onunla et, bununla et. Mən valideynlərimizi bir tərəfdən başa düşürəm. Siz çox gözəl misal gətirdiniz ki, bizim valideynlərimizin gənclik dövrü çox pis perioda düşdü. Ümumiyyətlə, vəziyyət dəyişdi, sosial qurumlar dəyişdi. Yəni, əvvəl sosializm idi, kommunizm, sarı, birdən-birə kapitalizm oldu və sən ömrü boyu, siz dediyimiz kimi, aktibrionik və s. hazırlaşırdın ki, partiya gəlsin və partiya yoxdur. Və mən bizim valideynlərimizin nəslinə incidilmiş nəsil kimi baxıram. Çox böyük arzuları puç olub və əfsuslar olsun ki, 90-cı illərin o qaranlıq, o qorxulu məqamları hələ də valideynlərimizdə var. Və məhz o qorxular da o uşaqların üzərinə ötürülən ki, kimlə yazışırsan, səni aladarlar, filan şeylərlər, kimlənsən. O valideynlərimiz bunu özlərindən çıxartmadılar. Çox xoşbəxtəm ki, məndə bu olmayıb. Müəyyən dərəcədə hamıda olub əlbəttə ki, amma mənim də valideynlərimdə olmayıb. Yaxşı ki, bu cür biraz formalaşa bilmişəm, amma çox heyif ki, bizim gənclərimizdə bu baskı altından çıxanda o yönü görmürlər. Özünü necə aparsın bilmir çünki, onu öyrətməyiblər ona. Bilsiniz necə, 30 il şey altında, xaltada duran iti bıraxsan, o hara gedəcəyini bilməyəcək.
Yön vermək üçün də bizdə gənclər evi dedilər. Tamam, gənclər evi var. Həqiqətən də gənclər evi boşdur. O gənclər evinə o gəncləri dəvət eləmək lazımdır, tədbirlər keçirtmək lazımdır. Amma tədbir xatirinə tədbir etmək. Siz özünüz də dediniz ki, mən TikTokda adi paylaşımlar edəndə auditoriyanın marağını cəlb eləmirdim. Amma mən əvvəlinə bir 3 saniyəlik, 4 saniyəlik onları cəlb edəcək. Bəli. Hansısa bir manevr edirəm və həmin o video baxılır, cəlb olunur. Bəli. Yaradıcı dedi... yanaşma istəyir gənclik. Ənənəvi tədbirlərdən yorulub onlar. Sizin gənclərimiz... dediğiniz gənclər evində də bəlkə bunu tətbiq etmək lazımdır. Ümumiyyətlə, hər bir yerdə bunu tətbiq etmək lazımdır. Baxın, əvvəldə göstərilən gənclər qışqırır, bağırır. Mənə görə, boz kütlərinin diqqətini cəlb etmək bu yolla o qədər də vacib olmamalıdır insan üçün. Sən seçilmək istəyirsən, seçilmək üçün milyonlarca yol var. Yəni, sən, misal üçün, rəssam ola bilərsən və yaxud da ki, oxuya bilərsən, elmi bloginglə məşğul ola bilərsən, amma bu cür yol insanın əsrar olsun ki, bəlkə də məni qınayacaqlar, amma həyatında əldə etmədiyi bəzi intellektual məlumatların olmasına bağlı. Yəni, əgər, misal üçün, intellektual məlumatlar olsa bu insanda, onun intellektual fonu, bazası olsa, bəlkə də bunu etməz, həqiqətən deyirəm. Biz də bu gənclərin intellektual mədəniyyətini formalaşdırmalıyıq. O getmir, o proses getmir bizdə. Aydındır, bir şey olur. Amma TikTokda biz digər nümunələr də var. Bir qədər öncə süjetdə gördüyümüz Vüsalın çəkdiyi nümunələr nə qədərdir? Həmidin hazırladığı süjetdəki nümunələr nə qədərdir? Aydın xanım, müzakirəmizi sizinlə davam edəcəyik. Baxın, biz bu məqamadək müzakirələrimizdə hər hansı bir gənc bizi izləyəcək və düşünəcək ki, aha, deməli problem məndə deyilmiş, problem TikTokda deyilmiş. Amma eyni zamanda bir məsuliyyət hissi də var, zövqün formalaşması məsələsi də var. Baxın, biz burada artıq müəyyən mənada sərhədləri də və məsuliyyətləri də bölüşdürməliyik. Bugün gəncin zövqünün formalaşdırılması üçün həmin o sərhədlər hara kimi cızılmalıdır? Bilirsiniz, çərçivə olmalıdır. Anarın bir vaxt bizim gəncliyimizdə oxuduğumuz bir əsəri var idi. 5 mərtəbəli evin 6-cı mərtəbəsi. Orada qəhrəman qadın 5 mərtəbəli evin 6-cı mərtəbəsinə çıxmışdı, qaydaları pozmuşdu. Biz nə olur olsun uşaqlarımıza qaydada saxlamalıyıq. O basım deyil, o baskı deyil. Mən sizə özümdən danışım. Mənim qızım 1-ci sinifə, 2-ci sinifə gedəndə hərdən olurdu dərsin oxumurdu. Mən onu necə qorxudurdum. İndi artıq böyük qızdır. Deyir, məktəbin yanında həm bir dilənçi otururdu. Mən ona deyirdim ki, bax, sən dərsivi oxumasan, səni aparıb qoyacam orada, dilənəcəksən. Heç sizlə razı deyiləm, Ayda xanım. Yox, bilirsiniz necə. Amma mənim qızım... bu cəza metodu, bu doğru metodu. Cəza olmasa... Razıyam cəzayla. Cəza mütləq olmalıdır. Bizim mentalitetimiz bunu tələb eləyir, bilirsiniz. Mənim qızım və o... Mentaliteti formalaşdırır, məhz bu cəza metodlarda. Siz nə danışırsınız? Ona daha uğurlu birini göstərib motivasiya yaratmaq lazımdır. Mənim qızım o vaxtı uşaq idi, amma sonradan bildi ki, deməli, oxumayan adam dilənçi olur. Mən ona enə başa salırdım ki, oxumayan adamın... Bizim cəmiyyətimizin problemi o deyək. Oxumayan adam niyə dilənçi olsun? İntellektual mədəniyyət və vərdişdən daha öncə davranış mədəniyyətini öyrədək insanlara. Yo, bir, bizim bu siz inandırım sizi ki, o günü efirimizə qonaq gəlmişdi səhər proqramına. Qaynaqçı yoxdur ölkədə. Aparıcımız Azər Süleymanlı canlı yayımda dedi ki, bir aydır mən bir sifarişkin qaynaqçının növbəsini gözləyirəm. Yox, yəni mən hamı, o bir... xalqın uşağı hamı ali təhsil yo, almalı bilirsiniz, deyil. Bilirsiniz, təhsilə görə hamı oxumalı bir, deyil. Amma adam olmalıdır. Davranışını doğru bilməlidir. Dinləyin, sözümün axırına gətirin. Yox, məndə bir zülf idi. Bizi dinləyək, əzq olunlar. Birbirimizi dinləyək. Buyurun, Ayda xanım. Məndə bir uşaq idi və mən onu oxutmalı idim, arzum idi. Oxutdum da, şükür Allaha. Əgər mənim 3-4 uşağım olsaydı, yəqin biri bərbər olardı, biri qaynaqçı olardı. Yəni, çünki mənim atam özü, mənim atam özü dərzi olubdu. Dərzilikdən gözəl sənət var, ömürlük çörəkdir adamın əlində. İndiki qiymətləri də nəzərə alsaq, dərzilər üçün mənə gəlir ki, bəli, çox yaxşı seçimdir. Bu çox gözəl seçimdir, yəni sənət öyrənsinlər. Yəni, sözü nəyə gətirirəm? Uşaqlara ilk əvvəl evdə öyrədilməlidir. O yalandır ki, uşağın əlinə vurma, müəllim uşağa müəllim söz deyə bilməz. Mən bizim cəmiyyəti bugün pozan, baxın, o oldu. Mentalitetimizdə elə dəyərlər var ki, onlar qorunmalıdır. Uşaq telefonla bütün günü məşğul olur. Valideyn ona yaxın... Çünki valideynin özünün də vaxtı yoxdur uşağa baxmağa. Uşaq da telefondadır, valideyn də. Bundan əlavə, olmaz. Gənclik TikToka girirdisə də ona öyrətmək lazım idi... Vüsal. Vüsal dedi, heç olmasa ağıllı səhifələrə girsin.
Axı nə var o qışqıran qızlarda? Və onun valideyni yoxdur. Baxın. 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 Kriminal biz o əli vurulan uşaqlardır bəlkə də. Amma medyanın da günahı var. Hər hansı bir kriminal aləmin böyük adamı ölür, ona 50 ilə yaz tuturlar, onun və başlayırlar ondan yazılar yazmağa, xatirələr verməyə. Bunlar lazım deyil. Bəzi millət vəkilləri onlarla fəxr etdiyini ifadə edir. Bəli, olmaz. Bunları yığışdırmaq lazım idi. Əmir Temiryov, Çingiz Xan deyirdi ki, öz yazılarında yazırdı ki, görün nə pis zamanəyə gəlmişik ki, oğul atasını, gəlin qaynanasını eşitmir. Yəni, bu gənçliklə yaşlı nəsil... Bu həmişə olub da. Turgenovun atalar və oğullar. Həmişə olubdu bir-birini başa düşməmək. Amma bununla belə necə eləməliyik biz bunu? Məktəblərdə müəllimlər, institutlarda gənclər komitələri, iş yerlərində yenə gənclər komitələri hər hansı bir formada uşaqları maraqlandırmalıdırlar. Mən dünən yox, İsrayın Qobustan qayalıqlarında çəkiliş edirdim. Təsəvvür edin, görürəm ki, balaca uşaqlar gəlib, haradasa 4-5-6-cı sinif olar, məktəblilər gəliblər. Hamısı qışqırışa-qışqırışa şəkil çəkdirirlər. Baxıram ki, heç biri o qayalardakı təsvirin yanında şəkil çəkdirmir. Öz çəkilişimi yarımçıq qoydum, yaxınlaşdım bunların bir cavan müəlliməsinə. Dedim, müəllimə, bunları bura niyə gətirmişsiniz? Deyir, gəzməyə. Dedim, elə gəzməyə gətirmişsiniz? Dedi, hə. Dedim, bəs bu qayalıqlardakı rəsimlər sizə lazım deyil o uşaqlara göstərmək? Gördüm, uşaqlar yığışdı başıma. Müəllimə, nə deyirsiniz? Dedim ki, uşaqlar, burada şəkil çəkdirməyin. Bax, bura boşluqdur, amma orada qayalar var, qayalarda rəsimlər var. Gedin, çəkdirin. Deyirəm, müəllimə, niyə bunu öyrətmirsiniz? Sizin savadınız çatmır bunu gəlib uşağa öyrətməyə. Bilirsiniz, öyrədə bilmirik. Əgər bugün müəllimə uşağı orada gətirib, açıqlıqda şəkil çəkdirib, o qayaların yanında onu maraqlandırmırsa... Aydın xan, bələdçi haradaydı biz? Bələdçi haradaydı? Bələdçisiz idilər, bunlar ancaq özləri. Və bilirsiniz necədir? Axı o uşağın biri o qayalıqda müəllimə göstərsəydi ona o rəsimləri, təsvirləri, yaddaşında qalacaq uşağın, bəlkə biri elə onun ardınca tutub gedəcək. Bizim bugün Mixi... Azərbaycanda bugün Mixi əlifbanı oxuyan mütəxəssis yoxdur. Bir nəfər Allahverdi müəllimdə Elmlər Akademiyasında. Bilirsiniz, bu haqda düşünməliyik biz. Yəni, sizin də dediyinizdən belə çıxır ki, gənclikdə heç bir günah yoxdur və onları biz yanlış yönləndiririk. Mən çox özür istəyirəm, Müsələ xanım. Çox özür istəyirəm, Urfan bəy. Mənim fikrim biraz düzgün anlaşılsın, xahiş edirəm. Yəni, mən azadlıq verilməlidir deyəndə, onlar hər yerdə azad olub onu etməlidirlər demədim. Sizin dediyiniz kimi, onlara motivasiya üçün digər nümunələr, örnəklər vermək lazımdır. Üsul fərqli olmalı demək istəyirsiniz. Yəni, sən dilənçi ola bilərsən, yox. Biz efirdən əvvəl Zahid müəllimin fikridir, ona görə onun fikri olduğunu demək istəyirəm ki, o Nobel mükafatçısı, bizim ölkədən hələ bir Nobel mükafatçısı çıxmayıb. Düzdür mü? Amma nə qədər alimlərimiz çıxıb, bizimki yoxdur deyə o demək deyil ki, biz Nobelə həvəs yaratmamalıyıq və yaxud da digər bütün Oscara, bütün mükafatlara həvəs yaratmamalıyıq. İddiası, Vüsal bəyin fikrinə əlavə edim ki, Dənizin MIT-yə daxil olan qızımız haqqında video çəkilmişdi. Bir günə 100 mindən çox izləməsi var idi İnstagramda. TikTokda asandı, İnstagramda onu izləmək asandı deyil. Siz görün, o qızlarımız ikisi birdən daxil oldular. Nə qədər ölkədə gəncə motivasiya verirlər. Amma bu tərəfdən də nə qədər gənc var ki, biz yaxşıların dərdini çəkməyək, onların yolu bəllidir, yolu açıq olsun. Amma nə qədər gənc var ki, MIT nədir bilmir. Bilirsiniz, Türkiyənin özündə Selçuk Bayraktar bir paylaşım etmişdi, MIT yazmışdı da MIT, amma onu onların o daxili təhlükəsizlik xidməti kimi qəbul etmişdilər və o özü MIT-in məzunudur, doktoranturasını orada bitirib və adam özü bu fərqi bilmir. Bizim ölkədə də o cür gənclərimiz var. Yəni, o yolu haradan gedirik, onu örnək doğru vermək məsələsinə gəliriksə, yenə də deyirəm, bəli, hər şey birinci ailədən gəlir. Birinci ailədən gəlir. Məktəbdən gəlir cəmiyyətə düşür. Məktəbə qədər də ailədən gəlir. Bütün fərdlər üzərində durmayaq. Sistematik təhlil. Uşaqların çoxu tək böyür bugün. Ailələrdə müəllimələr mənə deyir ki, hansı uşağa baxırsan bir tək anası ilə. Uşaq nümunə götürməyə bir yer tapmır.
Gəlimiz Akşin bəyi dinləyək. Akşin bəy, bu fikir həmişə atalar, oğullar məsələsi həmişə aktual olub və həmişə bizim zamanımızda fikri işlənibdir. Bəs bizim valideynlərimizin dediyi onların o zamanında hansı dəyərlər var idi ki, onlar onu qoruyub niyə bizə çatdırıb ötürə bilmədilər o zaman? Yəni, gəncliyə nə verdilər ki, əvəzində nə istəyirlər sualı çıxır ortaya. Əslində, qədim o tablet daş kitabələrdə, Misir olsun, Hititlərin kitabələrində orada da belə cümlələr var idi ki, indiki gəncliyin zayı çıxıb da 5000 il, 6000 il bundan əvvəl yazılmış. Dilimizə uyğunlaşdırsa, məhz belə deyir. Hə, də, yəni bizim dilə uyğun, öz işlək dilimizə uyğunlaşdırsa. Və mən düşünürəm ki, əgər 5000, 6000 əvvəllər də bu problemlər cəmiyyəti düşündürübsə və heç bir, belə deyə də, fərqli bir vəziyyət yaranmayıbsa, demək ki, bu elə də dəhşətli bir məsələ deyil. Yəni, gənclik keçdiz, yaşama uğrunda mübarizə nəticəsində öz yolun tapır. Məs, və ilk yazılı mənbədə bizim Gilqamış dastanı yəqin oxuyanlar bilir. Orada bu gənclik haqqında, bu indi dedik bayaqdan valideynlər və övladlar məsələsi müzakirə olunur. Orada Gilqamış dastanında ilk yazılı mənbədə deyir ki, Gilqamış Uruk şəhərinin kralı idi. Qonşu şəhər dövlət idi o dövrdə. Qonşu şəhər dövlətdən buna məktub gəlir ki, ya Uruku öz dövlətini bizə təslim elə, biz heç kimə toxunmayaq, rifah içində yaşasınlar, ya da biz müharibə eləyib sənin şəhərini müharibə yolu ilə alacaq. Gilqamış dastan belə yazır bunu. Gilqamış əvvəlcə Uruk şəhərinin qocalarına müraciət eləyir. Deyir, bizim iki seçimimiz var. Əsarət və rifah, yoxsa azadlıq və müharibə. Siz hansını seçirsiniz? Qocalar biraz düşünəndən sonra deyirlər ki, əsarət və rifahı seçirik. Səhərsi gün Gilqamış Uruk şəhərinin gənclərini yığır, deyir, bizim iki seçimimiz var. Əsarət və rifah, müharibə və azadlıq. Siz hansını seçirsiniz? Gənclər düşünmədən deyirlər ki, biz azadlığı və müharibəni seçirik. Yəni, biz əgər qədim mətnləri, müasir mədəniyyətimizin kodları, şifrələri kimi yozsaq, elm bunu bu şəkildə eləyir. Çünki elm deyir ki, bizim bütün mədəniyyətimizin şifrələri, kodları hamısı qədim mətnlərdədir. Hətta bir bağlaca bizim dövrümüzün bizə yaxın olan mətnlərin öz kökləri belə gedib o qədim kitabələrə çıxır. Məsələn, insanın palçıqdan yaranması, Nuh tufanı, bunlar hamısı Şumer mətnlərində falan da o daş kitabələrdə yazılıb. Yavaş-yavaş bizə doğru gəlir. Gəlirik öz dövrümüzə. Azərbaycanda gənclikdən, gənclər qocalardan, qocalar gənclərdən niyə narazıdır? Səbəbi tapaq. Biz o zahiri baş görsənən o səhti məsələləri hamı görür və kifayət qədər də izah eləməyə çalışır. Səbəb nədədir? Mənim düşüncəmə görə. Dünyada yeni formalaşan cəmiyyətlərdə və yeni qurulan dövlətlərdə iki prinsip, insan dəyərləndirilməsində iki prinsip əsas götürülür. Bir, layiqlik, iki, sadiqlik. Yeni qurulan cəmiyyətlər, yeni qurulan dövlətlər sadiqlik prinsipini önə çəkir. Yəni, kollektiv ruha, kollektiv dəyərlərə sadiq olan insan, layiq olan insandan daha çox qiymətləndirilir. Eyni proses, məsələn, 1923-cü ildə Atatürk Türkiyə Cumhuriyyətini quranda orada da baş verib, ABŞ dövləti yaranında da baş verib, yəni dövlətə, cəmiyyətə sadiq olan insanlar, layiq olan insanlardan daha çox qiymətləndirilir. Və bu proses neçə il davam edib? Amma burada bir məsələ var. Bu, müəyyən mərhələ üçün lazımdır. Məsələn, Türkiyədə 23-cü ildə parlamentdə respublika quruldu. Dövlət öz təhlükəsizlik orqanlarını, öz infrastrukturunu formalaşdırandan sonra 23 ildən sonra artıq layiqlik prinsipinə keçdi. Çox partiyalı sistemə keçdi. Kim layiqdirsə, o seçilsin. Yəni, müəyyən mərhələdən sonra artıq o sadiqlik prinsipi, milli ideologiyanı, kollektiv həmrəliyi təmin edəndən sonra artıq dövlət də, cəmiyyət də özünün layiq olduqların sadiq olanlardan üstün tutmalıdır. Bizim cəmiyyətdə bu proses ləngiyir. Ona görə bütün sahələrdə gəncləri maraqlandıran, ziyalıları maraqlandıran, bilik axtaran insanları maraqlandıran tədbirlər, proseslər baş vermir. Çünki orada layiq olan adamlar oturmayıblar. Sadiq olan adamlar oturublar. Baxın, Akşin bəy, bayaq da o soru verdim ki, bu period nə qədər olmalıdır? Bu da əbəs yerə deyildi. O gətirdi sizin dediyiniz məsələyə. Niyə ləngiyir? Hər xalqın özünün, belə deyək də, o
dünyanı algılamaq, həyatı həzm eləmək, qəbul eləmək prinsipi. Məsələn, tutaq ki, sənaye dövründə İngilislər, Fransızlar, Almanlar sürətli şəkildə köhnə dəyərləri ilə vidalaşıb, yeni çağın dəyərlərini qəbul eləyə bildilər. Amma İspanya, İtaliya, Yunanistan, baxmayaraq ki, Xristiyan ölkələri də, Avropa ölkələri də, onlar öz köhnə dəyərləri ilə vidalaşa bilmədilər. Yəni, köhnə pencəklərin başqasına bağışlaya bilmədilər və yaxud ata bilmədilər, ikinci əlçiyə verə bilmədilər. Ona görə də o İngilis xalqının, o zamanın, çağın ruhunu hiss eləyib yeniləşməsi daha sürətlə baş verdi. Mən sizə deyim ki, məsələn, ola bilər ki, Hind xalqı kimi ümumiyyətlə illərlə, yüz illərlə o yeniləşmə, müasirləşmə baş verməz. Yəni, belə örnəklər də var. Kastalar hələ də var. Məsələn, siz təsəvvür edin, ən qədim mədəniyyətdən biridir Hind mədəniyyəti. Sadəcə son dövrlərdə bu Sovet İttifaqı dağlarından sonra ki, bunlar başa düşdülər ki, qulaqlarının dibində nəhəng bir Hindistan var və inkişaf eləyir. Pul ayırdılar, öz uşaqlarını göndərdilər Amerika universitetlərinə. İndi Hindistan artıq Amerika təhsil sistemində yetişdirilmiş Hindli tələbələrin hesabına bir balaca müasir dünyanı dərk eləməyə cəhd göstərir. Texnoloji gibi cəhdlər inkişaf etmiş ölkələr sırasına daxil olur. Yəni, indi son 20 ildə artıq o sürət, o Amerikadan gələn, o Amerika təhsilində oxuyub gələn gənclərin hesabına Hindistan indi öz köhnə dəyərlərin bir balaca, belə deyək də, arxa plana sıxışdırıb. Yeni texnoloji. Orada təhsil alıb, geri qayıdıb ölkəni dəyişməyə çalışır. Amerikada da bəlli yerdə tutublar artıq. Ona görə də bizdə bax o layiqlik və sadiqlik prinsipi bizim cəmiyyətimizdə də bunu məsələn cəmiyyətin elitası, cəmiyyətin aparıcı qüvvəsi. Biz məsələn deyirik, orada atlanıb düşürlər, nə bilim, TikTokda falan eləyirlər. Bu tarixin bütün dövrlərində olub, bütün xalqlara xas xüsusiyyətlərdir. Bizim məsələn dostumuz var, o gün bir Firidun Allah verdi bəstəkar, çıxış eləyirdi. Bəyəm ki, Chopin musiqi bəstələyəndə bütün Avropa Chopinə qulaq asırdı. 5 nəfər, 3 nəfər aristokratlar, elita qulaq asırdı. Tavernalarda nəyə qulaq asırdı? Bəli, ya Beethoven və yaxud... Amma Chopinə ciddi şəkildə vəsait ayrılıb. O həmin aristokratlar. Mən Dostoyevski olsun, Gogol olsun. Çox böyük pullar aldılar. Əlbəttə. Əsərləri oxumasa belə, onlara künyazlar pul verib, qraflar pul verib, ev veriblər. Biz əvvəl aldadırlar ki, Dostoyevski göğə aşından... O evləri biz görürük. Dostoyevski Nevski prospektdə olub. Necə yaşayıb? Ən lüks yerdə yaşayıb. Biz bunları artıq görəndə anlayırıq ki, bundan öncə bizə dedikləri, sonra bilirik ki, görürük, qraf buna verib, sonra baxırıq ki, buna çar məktub yazıb ki, nəyə ihtiyacınız var? İdeologiyanın yeritdiyi siyasət idi o. Akşam fikrinizi tamamlayın. Mən indi ora gəlirdim ki, yəni, böyük mədəniyyət, ali mədəniyyət dünyanın hər bir yerində elitanın zövqünə uyğun yaradılıb. Bizdə bu son 30 il ki müstəqillik dövründə Sovet sistemi özünə uyğun, öz ideologiyasını xidmət edən bir elita yaratmışdı. O elitanın da öz mədəniyyəti var idi. O mədəniyyətin bugün funksionallığı yoxdur. Çünki ideoloji əhəmiyyəti var idi, ideoloji hədəfləri var idi. Sovet gənci, bayaq müəllim dedi ki, Sovet gəncinin hədəfi var idi. O Sovet gəncinin hədəfi deyildi. Sovet ideologiyasının hədəfi idi. Gənci də ona istifadə edir, istismar edir. Yəni, azad gəncin hədəfi ilə dövlətin gənc qarşısında qoyduğu hədəf, dövlətin deməyək, ideologiyanın gənc qarşısında qoyduğu hədəf tamam fərqlidir. Mən sizə eynisinin, o hədəfin barbar formasının Çində necə baş verdi, onu deyim. Maonun dövründə mədəni inqilab deyiləm. Akşin bəy, fikrinizi qısa aradan sonra davam etdirəcək, sizə başlar, qısa fasiliyə ayrılırıq. Sabah saxlamadan gəncliyin marağından danışırıq. Nə təklif edirik, gənclik nə istəyir? Suallar çoxdur və təbii ki, Sabah saxlama studiyasında qonaqlarımızla birgə bu müzakirəmizi davam etdiririk. Yazıçı Akşin Yeniseyin fasilədən əvvəl fikirləri yarımçıq qalmışdı. İdeologiyanın gənclərə ötürdüyü mesaj həmin hissədə mi qalmışdı?
Bəli, biz gəncin azad seçimi, aha, bir de ideoloji seçimin ona təklifləri yerində qalmışdıq. Və ziyanlı ideologiyanı gənci necə ziyanlı bir hədəfə yönəldə bilər? Ondan Çindən nümunə gətirmək istəyirdim, Çin tarixindən. Komunist Mao mədəni inqilab deyə bir inqilab elədi Çində 70-ci illərdə səhv eləmirəmsə. Orada belə bir şuar bu idi ki, Çinin gələcəyi savadsız, cahil gənclərə etibar olunmalıdır. Və savadsız, cahil gənclər, eynəkli gəncləri, universitet oxuyan professorları, universitetdə oxuyan tələbələri, savadlı gəncləri döydülər, linç elədilər, öldürdülər. Yəni, eyni düşüncə, yəni, belə deyək də, cəmiyyətin, dövlətin gələcəyi mütləq cahil kütlənin, cahil gənclərin əlindədir deyə düşüncələr tək Çində yox. Bir neçə ölkələrdə bu fikirlər səsləndirilib. Məsələn, mən 3 il bundan əvvəl, 4 il bundan əvvəl Türkiyədə bir rektor, bilmirəm, yəqin ki, o qədər də tanımamış universitetin rektoru idi, o efirdə çıxdı, dedi ki, Türk xalqına. Dedi ki, Türkiyənin xilası yazıb oxuya bilməyən cahil gənclərin gənclərinə vermək lazımdır. Üstünlük təşkil edirdi geri gəlmişkən. Və düzdür, ona qarşı ciddi belə deyək, baskılar oldu, falan oldu, amma adam belə bir düşüncənin sahibiydi və bunu cəmiyyətə dedi. Burada bir məsələ var ki... Məsələnə xəyanət edib o. Rektor demişdi bunu və bu bütün Türkiyənin mediası dəymişdi bir-birinə bu sözə görə ki, yəni biz bu qədər təhsilə... Yəni, universiteti reklam edirmiş, gündəmdə qalması üçün. Yadımdan çıxıb sadəcə o hansı universitetin... Və burada bir məsələ var ki, biz gənclərin, belə deyək də, bu azadlığı, bu qaydaların kənarına çıxmağın bir bağlaca təhlükə kimi görürük. Məsələn, Borges'in, o ingilis mənşəli Argentina yazısıdır. Onun çox maraqlı bir sözü var. Deyir ki, İngiltərə dənizlərə hökmranlıq etdiyinə görə atası ilə dalaşan, evdən qaçan ingilis gənclərinə borcludur. Çünki İngiltərənin, Böyük Britaniyanın hər tərəfi su idi, valideynlərin sözünə qulaq asmayan, evdə atası ilə dalaşan, yola getməyən, evdəkilərlə yola getməyən bütün ingilis gəncləri dənizə qaçırdılar. Bizim kimi quru əraziləri yox idi də, Rusiyaya qaçsın, Türkiyəyə qaçsın. Onlar dənizə qaçırdılar və bu quldurlar, dəniz quldurları günlərin bir günündə İngiltərənin dünyanın ən böyük donanmasını yaratdılar. İkinci bir tərəf, ABŞ kimi dövləti quranlar Avropadan qaçan avaralar idi. Yəni, ABŞ-a gedən ilk insanlar Avropada inkvizisiyayla yandırılası, katorqalara göndəriləsi, haqqında cinayət əməlləri olan insanlar idi. Getdilər və ABŞ kimi bir sivilizasiya qurdular. Ona görə biz məişət səviyyəsində, hətta bizim gəncimizi, mən çox istəyərdim ki, biz gənclərimizi özümüzün dar məişət məkanımızda qiymətləndirməyək. Bax, indi bayaq biz müəllim şey dedi ki, yəni Avropa ziyalıları, Avropa elitası mədəniyyətə necə pul yatırdıb da. Bir yazıcı deyəcəm sizə, Jules Verne, burada yəqin ki, onu oxumayan yoxdur. Kapitan Grant'ın uşaqları. Uşaq vaxtı oxuduğumuz əsər. Çikolatası var. Bütün dünyada gənc, balaca yaşlı uşaqların, xüsusilə 10 yaşdan yuxarı uşaqların sevimli yazıcıdır. Bu yazıcı, bu əsərləri yazmağa vadar eləyən bilirsiniz nədir? Fransanın imperialist maraqları. Fransa balaca yaşlı uşaqlarında imperialist maraqlar yaratmaqdan ötürü coğrafiyanı tərənnüm eləyən, coğrafi bilikləri tərənnüm eləyən bir yazıcı tapır. Bu da Jules Verne-dir. Pulun verir, şəraitin yaradır, deyir ki, dünya coğrafiyasını fransız uşağına sevdirən romanlar yaz. Bu gənclər böyüyəcəklər və dünyanı Fransanın itayətinə gətirəcəklər. Mədəniyyət belə yaranır. Yəni, biz TikTok-dakı gəncdən, mən nə bilim, universitetin həyətində atlanıb düşən gəncdən mədəniyyət tələb eləyə bilmərik. Bizim mədəniyyət tələb elədiyimiz ünvan başqadır. Akşam bəy dinlədik, Rəhim bəy, indi sizin fikrinizi öyrənəcəyik. Bizim gənclər, bizim müzakirədə əsasən onlar yox, valideynləri ittiham olunur. Ancaq elə valideynləri də qərbdə belə deyil deyərək hər dəfə cavab verirlər. Yaxşı, bəs qərbdə necədir? Baxanda görürük ki, 18 yaşdan sonra onlar artıq gəncdir deyə bir güzəşdə gedilmir, valideyn də tərəfini saxlamır. Bir insanda, bir vətəndaşda öz hüquqları var. Məsuliyyəti nədən ibarətdir bəs bugünkü gəncliyin? Və onu dərk eləyirmi? Qərbdən başlayacaqsa, mən əslində başqa şey demək istəyirəm, problem yoxdur, ondan başlaya bilərik. Qərbdən başlamaq istəyirsə, birinci
qərbdəki o ailə dəyərləri, uşaq tərbiyəsi ilə bağlı John Locke'un çox gözəl əsərləri var. Oradan bir adi bir misal çəkirəm ki, adi bir şeydir. Deyir ki, uşağınızı daim eyni yerdə yatmağa şərait yaratmayın. Məsələn, onun yatağının yerini değişin, otağını değişməyə çalışın falan. Və bu artıq onda belə deyək də rahatlıq yaratmayacaq. O daim başa düşür ki, yeri dəyişə bilər falan şey. Konfor zona yaranmayacaq. Yəni indi bütün kitabı danışmaq istəmirəm, belə maraqlı şeylər var. Və artıq o John Locke-un ideyaları o dərəcədə inkişaf elədi ki, qərbin dəyərinə çevrildi. Artıq o dəyəri həyata keçirdənlər belə bilmirlər ki, bunun vaxtı ilə John Locke belə deyək tərənnüm edib bu ideyaları. O ki, qaldı, indi məsələ bir neçə şeyə toxunmaq istəyirəm. Çünki hamı fikir bildirib onlara toxunmaq. TikTok məsələsinə. TikTok əslində bizi pozmur. Yəni TikTok'un elə bir nə məqsədi var, nə də missiyası var. Yəni nəyisə pozmaq. Yəni kim hansısa xalqları gedib pozmaq. Belə bir şey yoxdur. Sadəcə məsələ ondan ibarət ki, bizdə belə deyək də həmin o applicationlara, tətbiqlərə birinci çatan adamlar daha çox belə deyək də boş vaxtı olan insanlardılar və onlar belə deyək də yeni application çıxanda orada tez bir zamanda adaptasiya ola bilirlər, gedirlər ora toplaşırlar. Və TikTok çıxanda artıq orada video platformu idi, yazı deyil. Məsələn, əvvəl Facebook falan idi. İndi artıq video platformadır və həmin o adamlar o auditoriyanı dolduranda ciddi insanlar, baxdılar ki, bir də mən ora gedərəm, mən qeyri-ciddi qəbul olunaram. Mən ora getməyim və yaxud ümumiyyətlə baxmayım, orada olmayım. Meydan boş qaldı. Burada olmamaq özü bir problem yaratdı. Və artıq ora. Məsələn, həmin insanlar vaxtilə Facebookda belə şey edə bilmədilər. Instagramda eləyə bilmədilər. Məsələn, belə bundan öncə çıxan sosial şəbəkələr var. Amma TikTokda eləyə bildilər. Və biz orada olsaydık, belə deyək də, o qınayan adamlar, içim mən daxil və digərləri, mən heç vaxt özümü kənarda tutmuram. Siz də qınıyırsınız. Mən qınamıram. Qınamıram. Yəni mən çünki özüm ordayam. Mən özüm orada Facebookda, TikTok səhifədə hüquqla bağlı məlumatlar paylaşan bir səhifə açmışam, öz profilimdir. Yarım milyondan çox baxış var, cəmi 2 ayı yanvar ayında açmışım, yanvar-fevral aylarında. Hüquqi məsləhətlər verirsiniz. Hüquqi fikirlər bildirirəm falan. Yarım milyondan çox baxış var, 10 minlərlə bəyənmələr var. Maraqlıdır, insanlar baxılır və mənlə başqa öz məşğuliyyəti olan, sənəti olan insanlar da var ki, nələrisə orada pozlaşdırılır. Belə nümunələr biz çox çəkə bilərik, ancaq qabarıq olaraq önə çıxan nümunə bir qədər öncə yenə deyəcəm, bizim sujetdə nümayiş olunan video var. Onun da qarşısına amanın yolu var, elə hüquqi baxımdan yolu var. Hər kəs əsasən onlara etiraz eləyir və hətta TikTok-u bağlamaq lazım deyə çıxışlar da biz çox tez-tez işləyirik. Dedik ki, bu çarədirmi? Yox, çarə deyil. Birincisi zaten Azərbaycan qanunvericiliyində kriminalizmin təbliği özü qadağan olunub, yəni ümumiyyətlə cəzası var bunun. Biz heç vaxt halımıza gətirməzdik ki, belə rahatlıqla maska taxıb gedəcəyik, biz öz millətimiz bayrağında bunu düşünə bilmirdik. Və buna görə ifadələrinə görə cəzalanan şəxslər də olub, məsələn, cəzalanan şəxslər olub, məndə kifayət qədər olmayıb. Kifayət qədər olsaydı, bir neçə biraz bu tendensiya biraz daha diqqət ayrılsaydı, artıq onu paylaşmağın risk faktorunu nəzərə alaraq çoxsu paylaşmamağa başlayacaqdı. Ən azı özü qulaq asacaqdı, orada paylaşmayacaqdı. Beləliklə, biraz onun qarşısını almaq kifayət qədər məncə uğurlu ola bilərdi. Bundan başqa qeyd eləmək istədiyim məsələ təhsil məsələsidir ki, kifayət qədər bizim deyindiyimiz məsələdir. Mən düşünürəm ki, Azərbaycan təhsil sisteminin əsas ali təhsildən gedir sohbət. Problemlərindən biri ondan ibarətdir ki, ümumiyyətlə, qərbdə belə bir söz var. Bizim universitetin giriş qapıları geniş, çıxış qapıları olduqca dardır. Bizdə isə tərsinədir. Girmək çətindir, qutarmaq çox azandır. Hər kəs məzun olur. Hər kəs məzun ola bilir. Amma burada da başqa məsələ var. Əslində, başqa bir şey qeyd etmək istəyirdim. Bizim universitet ali təhsil sistemimiz, biz sabəklərdən defakto çıxsaq da deyura çıxa bilmək. Deyura çıxsaq da defakto çıxmayıb bizim təhsil sistemimiz. Yəni, biz yenə də həmin o üsullarla, məsələn, sabətin təhsil sistemi necə idi? Məsələn, taq ki, müəllimlər institutu var idi, pedagoji universitet var idi, misal üçün. Sabət tələbi yaradırdı və o tələbə uyğun təklif irəsidir. Məsələn, fikirləşir ki, planlı iqtisadiyyat idi. Biz 500 məktəb açacaq, ora nə bilim, 20 min müəllim lazımdır, misal çəkirəm. İldə bu qədər müəllimlər institutu bu qədər məzun yetişdirəcək, biz oraları dolduracaq. Artıq, belə deyək də, məktəblər dayanıb, belə tikinti dayandırılıb, köhnələr təmir olunur ancaq və bu qədər məzun olan məsələn deyirəm, müəllimlər üzərindən çəkdim misalımı, bu qədər məzun olan müəllim iş tapa bilmir. Çünki o müəllim gedib orada işləməsi üçün o bilsə ən azından təqaüdə çıxmalıdır ki, bu gəlib onun yerini tuta bilsin də. Və həmin o adamlar özlərinə yeni sahələr tapmağa çalışırlar. Yəni, bizim təhsil sistemimiz kapitalizmə hələ uyğunlaşdırmıyor. İkinci məsələ ondan ibarətdir ki, Azərbaycan təhsil... Repetitorlar. Bütün elmlər haqqı, metrolar hamısı repetitorlarında oldu. Metrolar... Çox gözəl də,
rahatlıkla tapıblar vergi ödemeden, tam tersi. Danimarka'da orta məktəbdə işlen müəllim repetitor işte cinayet çalışırlar. Çünkü devlet kurumunda işlen bir insan sahibkarlık faaliyete məşğul olabilmez. Bu gece olabilir. Saat 12'ye giden müəllimlik edir, 12'den sonra kurslarda da. Kartın verir. Ya ben bunlar abi. Kartın verir. Kartın verir, gel. Sonra yazır. Memur olmak. Siz o müəllimə 2000 manat maaş verin, ondan sonra tələb eləyəcəksiniz. Siz çıxıb repetitorluq eləyin. Maaşla bağlı o başka mesele. Ama zaten dediğiniz bir iki nümunə da. Yani 400-500 manat maaş verin. Ben buna katılmıram. Repetitor fəaliyyəti göstərən şəxslər də var. Necə? Yani siz dediğiniz nümunələrə götürsək. Ümumiyyətlə gəlin belə. Təhsil. Fəaliyyəti göstərən də var. Problem təkcə bu deyil. Hamıya bərabər imtiyazlar tanıması gerekir. Kimsəyə təhsildə üstünlük veremezsen. Pulu olan adamın pulu olmayan insanların üstünlük kabul edilmesi mümkün değildir. Bu bir gayet bütün dünyada. Dostlar, mesela, acıq mövzudan sizi uzaqlaşırıq, unutmayaq. Mövzudan uzaqlaşırıq. Gənclər siyasəti. Gəlin məktəblərə təhsilə baxırıqsa o zaman başqa bir bucaqdan baxaq. Okay. Zamanında məktəblərdə bağlı əgər bəyər xanım əfəndi dedi ki, onlar rahatlıqla gedib istirahat edə bilər. Siz də keçən futbolu danışırsınız. Mən gülürdüm siz danışanda bu mövzuya. Niyə? Çünki futbol paralıdır, ödənişlidir. Siz deyirsiniz ki, kətlərə axtaraq, mən yenə gülürdüm sizi. Muasir dünyada kətlərə gedib axtarmanın nə anlamı var ki, bugün artıq internet şəbəkəsi var. Kimin harda, hansı fəaliyyət növünə məşğul olmağı bəllidir. Futbolla bağlı yalandan keçili klubların adından istifadə edib pul yığırlar. Özəl futbol klubları açıblar, bilmirsiniz. Elə baxırsınız ki, güya bilmirsiniz. Birinci, o uşaq 200-300 manat verirsə, İdman növünə və orada nəticə əldə edilmirsə, valideynə nə qədər yük düşdüyünü düşünə bilirmisiniz? Bütün məktəblər futbolla, idmanla bağlı, bunlar pulsuz olur. İkinci, şahmat klubları, basketbollar, voleybollar, idmanlar, gənclər ən çox avusta vaxtlarını idmanda həyata keçirərlər. Ümumiyyətlə, məktəblərin daxilində xüsusi idman klubları vardır. İndi Ayda xanım söz olmasın, mən məsələn həndbol üzrə idman ustasıyam. Həndbolist olmuşam, məktəbdə oxuya-oxuya. Mən qəndbolla məşğul olmuşam. Gönlə... Və gəlin onu xüsusi vurgulayaq. Bunun üçün həmin dərnəyə heç bir ödəniş eləmir. Heç bir ödəniş olmaqsızın tam tərsi. O dərnəyə getdiyimizə görə bizə kofe verirdilər, kakao verirdilər, yemək verirdilər və bizlə xüsusi məşğul olurdular. Neçənci illər Zahid Məli? 1978-80-ci illərdən yəni danışıram. Yəni stimulunuz da var idi. Böyük stimullar var. Bugün bir uşağı basketbola, mən oğlum basketbola getdi. 200 manat. 21-ci əsrin əvvəllərində belə var idi. Yəni, məktəblərdə bu ənənələr saxlanılmışdı. Bir qayda, indi sual verilir. Bu məktəblərdə idman klubları fəaliyyət göstərirmi? Çünki siz verilişə dayanaraq mən söyləyirəm. Siz bunları sormadınız o adamlara. Onlar burada futbolist axtardı. Futbolisti burada yox. Nikaragoda yox. Marokkada deyil. Və vaxta qədər Azərbaycanda, Azərbaycan məktəblərində uğuru burada əldə edəcəksiniz. İki, uşaq, gece gün. Uşaq futbolunun vəziyyətini müzakirə elədik Zahid müəllim. İşte. Uşaq futbolunun verilişini müzakirə elədik. Gəldik indi gecə gündüz hər zaman ifadə ediləndə ingilis dilindən, xarici dillərin əlaqədar uşaqlarda belə anlaşılır ki, bizim üçün müasir dünən birlik əldə etməyə anlamı yoxdur. Sadəcə bir tək ingilis dili bilsək yetərlidir. Bu da çox pis təbliğatdır. Uşaqlara ilk növbədə ciddi bilik verilməsi gərəkir. Tarixini bilməyən, mədəniyyətini bilməyən, ingilis dilini bilib nə faydası olacaqdı o insandan? Uşaq 9. Nə faydası? Bu insanın ilk növbədə özünün yaşadığı vətən haqqında anlayışı olması gərəkir. Nəticədə ingilis dilini bilən, bundan başqa heç nəyi bilməyən vətəndaşlar yetişdirmişdir. Və bu təcrübə göstərir ki, çox ölkələrdə, məsələn, xarici ölkələrdə təhsil alıb, gəlib bu ölkələrdə faydalılıkları, nəticəliyi sıfır olub. Heç bir fayda eləməyib. Çünki ilk növbədə insanda vətən anlayışı olmalıdır. Vətənin inkişafı üçün nə etməliyik? Zahid Bey, görə Rəhim Bey necədir? Rəhim Bey, fikri yarımçıq qaldı. Sizin hal-hazırdakı davranışınız, yəni mənim sözümü kəsərək mövzuya daxil olmağınız, yəni əslində o özü hələ sizin gənclərlə bağlı düşüncəmizi yəni birizə verib. Orta əsrlərdə sex nizamnamələri var idi. Usta, şagird usta olmaq üçün şah əsər yaratmalı ki, usta onu bəyənsin, okeyini versin, master, yəni okeyini versin, ondan sonra o usta ola bilirdi. Ustalar da onun şah əsərini bəyənmirdilər ki, ustaların sayı çoxalıb, bunların bazarı da başmasın. Anar Məmməd xanımın çox yaxşı sözü var. Deyir ki, bir gün bir kişi gəlir evə, arvad deyir ki, hamı ovdadır, sən burada neyinsən? Deyir ki, bəs mən neyim? Deyir ki, yolu tüfəncəyi get meşəyə. Gedir o meşəyə, görür öldürməyə bir şey yoxdur da. Başını qaldırır, görür ki, göydə bir qartaldır, qoyuna aparır özü. Deyir, əvvəli bu qartalı vurun,
qoyun da çıxsın da aşağıda. Vurur qartalı, qartal düşüb, baxır, qoyun yoxdur. Qoyun hanı, baxır ki, qoyun uçur. Siz qartalları vurduqca, qoyunlar göydü uçacaqlar. Yəni, bu danılma bir vəziyyət. İkinci qeyd etmək istədiyim məsələ ondan ibarətdir ki, mən təhsil məsələsini vurguladım, orada sözüm yarımçıq qalmışdı. Azərbaycan təhsil sisteminin kapitalizmə uyğunlaşdırılmamasının ən böyük problemlərindən biri də odur ki, biz bazar şərtlərinə uyğun adam yetişdirə bilmirik. Və məsələn, adicə statistikalar var ki, 2016-cı ildən, 17-ci ildən sonra doğulan uşaqların ümumiyyətlə böyüyəndə 18-20 yaşına çatanda məşğul olacaqları sənət sahələri ümumiyyətlə hələ yaranmayıb. Ümumiyyətlə yaranmayıb. Təsəvvür yoxdur. Məsələn, biz uşaqlıqda bilirdik ki, nə böyüyəndə nə olacaq, amma indi yoxdur o təsəvvürlər. Deməli, bu təsəvvürləri yaratmaq üçün nə etmək lazımdır? Biz təhsili kapitalizm uyğunlaşdırmalıyıq. Kapitalizm uyğunlaşdırmaq nədir? Bazar şərtlərinə uyğun formada ali təhsil verməlidir. Amma belə səhvsiz. Bunun... Təhsil xidmət bazarı deyil. Təhsil xidmət bazarı ola bilməz. Çox səhv deyirsiniz. Gəlin dinləyək. Buyurun. Okay. İkinci məsələ ondan ibarətdir ki, təhsil sosial bazarı. Biz əgər, məsələn, tutaq ki, siz deyirsiniz ki, Azərbaycanda biz istəyirik ki, həmin o işləri görənlər Azərbaycan gəncləri olsun, bizim təhsil sistemindən çıxanlar olsunlar. Düzdürmü? Belə dediniz də bayaqları. Onun meydana çıxması üçün gerek bizim məsələn durum. Ta ki, kommunikasiya sahəsində maaş alan insanlar var ki, mən tanıram, onlar münasibətdə olduğum insanlarla xaricidirlər. Azərbaycanda 25-30 min, 50 min dollar belə maaş alanlar var, yəni bu sahə üzrə də. Bunu nə etmək olar? Məsələn, bunun aylıq maaşı hardasa bir ilə vuranda 1 milyona gəlir çıxır. Bir 5-6 il bunu işləsə, 5-6 milyon görür nə qədər pul xərclənir. Amma həmin o kommunikasiya şirkəti hər hansısa bir texniki universitetə ilə, məsəl üçün, müqavilə bağlayıb, həmin ona lazım olan kadrların yetişdirilməsi üçün burslar ayırsaydı, təqaüddə scholarship-lar ayırsaydı, həmin o fakültəni yaratsaydı və orada bir maraq yaratsaydı, cəmi 4 ildən sonra o kadr özü yetişdirib, heç 50 min dollar maaş verməyə ehtiyac yox idi. Ona 10 min dollar da versə, Azərbaycan niyə belə yox, belə bəsdir, o olardı. Yəni, ona görə biz təhsil sistemimizi uyğunlaşdırmalıyıq. İkinci, üçüncü qeyd eləmək istədiyim. Bu istiqaməti yeri gəlmişkən bir neçə layihələr var. Rəqəmsal var, amma çox azı, vəziyyət beləsi deməli azı. Öz hesabına göndərir gəncləri xaricə. Gənclərin üçüncü ən böyük problemlərindən biri nədir? Onlar layihələrini icra etdirə bilmirlər. Yəni, onlar layihələrini ötürürlər yuxarı, bəzi insanlar gəlirlər, onların layihələrini oğuruyurlar, deyirlər, hə, okey, falan. O adamlar qabağa gedə bilmirlər. Və gənclərin ikinci o mövzuda problemi ondan ibarət ki, həmin o layihələrin maliyyələşməsində problemlər var. Bu adamlar bir startap düşünür, bir layihə düşünür. O layihəyə pul tapa bilmirlər. Gedir banka kredit götürmək, bank deyir ki, mən sənə kredit verə bilmərəm. Təcrübən yox, bir işin yox, iş yerin yox, nə bilim neyin yox, qalan 5 məkan. Deməli, dövlət nə etməlidir? Belə bir Estoniya modeli var. Mən bunları indi düzdür, hər ölkədən bir misallar gətirəm, ölkələrin adını çəkim. Bu Estoniya modelidir konkret. Estoniya nə etməlidir? Estoniya biz gənclər nə istəyir deyə sual vermir. Estoniya susuzdur. Estoniya hökuməti konkret bir sayt yaratdı və o sayta bütün ölkədə nə qədər gənclər var, hamının A-dan Z-yə nə təklifin var, yaz göndər oraya. Yeri gəlmişkən, bugün 26 aprel Beynəlxalq Əqli Mülkiyyət günüdür və dediyiniz məhz mövzu uyğunluğunu olaraq xatırlatdım. Buyurun. Və həmin o gənclərin ideyaların nəticəsində bugün Estoniya çox sürətlə inkişaf edən innovativ bir ölkəyə çevrildi. Yəni, bunu görmürsünüz, 5-6 ildən sonra, 10 ildən sonra görəcəksiniz ki, Cənubi Koreya səviyyəsində bir ölkə olacaq, həmin o Estoniya. Eynən elə olacaq. Bizim istifadə elədiyimiz applicationların taksi xidmətində və s. olan böyük əsəriyyəti Pribaltika ölkələrindən çıxır. Həmin o Estoniya kimi ölkələrindən çıxır. O zaman çıxır. Dediyiniz görəcəksiniz, biz artıq görürük. Artıq görürük, yəni nümunələri artıq meydan. Çünki o layihə başlamışdı 2000-in əvvəllərindən, onların artıq iskraları, belə deyək, qıvılcımları ortalıqda. Bir qədər öncə özünüz dediyiniz kimi, müstəqillik illərində tam da təhsil sistemimizi dediyiniz kimi yeni dünyaya uyğunlaşdıra bilmədik və onun fəsadlarını bugün həmin formada görürük. Biz bir-birimizi dinləyək, lütfən tamaşaçılar da bizə eşitsin. Təyyarədə çox yaxşı pul var, məsələn. Və yaxud da ki, maşın istehsalında yaxşı pul var. Biz nə etməliyik? Yaxşı maşın zavodu açmalıq. Yox, bu olmayacaq. Nəyə görə? Biz heç vaxt Mercedes səviyyəsində maşın buraxmayacaq. Heç vaxt BMW buraxa bilməyəcək. Mümkün deyil, çünki ənənəmiz yoxdur. Amma yeni yaranan ənənələr və tendensiyalar var ki, orada hamı zəifdir. Qərbdə daxil, bizdə daxil, hamımız zəifik. Biz o ənənələrdə özümüzü gücləndirib, gələcəyə, belə deyək də, daha qısa yollan gedib uğurlu. Mən bir imkan istəyirəm, bir fikrimi bildirim. Çox uşaqlı anaya deyəndə ki, ən çox hansı övladını sevirsən də və ailədə də görür. Kim xəstədirsə, hamı diqqətini, qayğısını o övlada, o ailə üzvünə göstərir ki, o ayağa qalxsın.
Biz proqram başlayandan təhsil və intellektdən danışırıq. Təhsilin qoyun bir kənarı, biz gənclikdən danışırıqsa, bu gəncin 100 mindən çox hər il qəbula gələn gəncdən neçəsi girir, o təhsil yolunu tutub gedir. Bunlar bizim sağlam gənclərimizdir. Yaxşı, pis, onlar sağlam gənclərimizdir. Onların nəticəsi olacaq. Bizim, bəli, onların hədəfi olacaq, nəticəsi olacaq və onlar Azərbaycanı gələcəyə aparacaqlar. Amma bir insanın əlində, çiynində yükü çoxdursa, nə qədər uzaq məsafəyə gedə biləcək? Düzdür mü? Bir stəkanı versinlər əlinizə, 5 dəqiqə onu rahatlıqla tutacaqsınız. Onu saatlar vaxt artdıqca qolunuz yorulacaq, tutmayacaqsınız. O stəkanda çilik-çilik olub düşəcək, baxmayaraq ki, onun çəkisi heç neçəsə qramdır. Elə deyilmi? Bizim dərdimiz, biz gənclik nə istəyir deyəndə, o təhsildə istəyir valideyn yolunu tapıb, istəyir şagird özü oxuyub, repetitorlu, repetitorsuz, maddi dəstəkli, dəstəksiz dəxli yoxdur. Təhsili olan gənc, təhsil özü gələcəkdir də və hər şey, bu təhsil, bu gələcək, bu arxayan olacağımız tərəfimizdir. Düzdür mü? Dediyinizdə bizim uyğun bir mesaj var. Tamaşaçı yazıb sözünüzü kəsib o mesajı oxuyum, daha sonra davam edərsiniz. Ali təhsilliyə magistraturun fərqlənmə diplomu ilə bitirmişəm, ancaq kaş bərbər olardım. Mənim o boyda oxumağımın qiyməti 500 AZN ilə qiymətlənirsə heyif. Mühəndis bərbərdən çox-çox az qazanırsa, gərək dövlət bərbər universiteti tiksin. Bəli. Mən sizə başqa tərəfini deyim. Biz valideyn Yudan, olaraq cavab gözləri. O bərbərliyə də onu da baxın. Zaten siz deyirsiniz ki, mən gənclər fəaliyyətinin, siyasətinin 24 ildir gənclərlə bir yerdə, yəni addımlayıram. Həmişə gündəlik gənclər proqramımız olub. Yəni bu özü artıq bütün prosesin, sizin dediyiniz proses bizdə asan tərkibində inalent var. Orada bir gənclər var ki, o Tallinn, Estoniya məsələsi, Pribaltika, sizin dediyiniz təcrübə bizdə SOCAR'da var. Rəqəmsal İnkişaf Nazirliyində var. Nəqliyyat. Çünki onlar göndərirlər uşaqları. Sizin kiber dediyiniz təcrübə, bəli, kiber təhlükəsizlik mərkəzi gəlib bar-bar bağırırlar ki, gəlin. İki gün əvvəl səhərdə bir başqa proqram var ki, Peşəkar Ork. Orada bərbər, ofisant və digər ixtisaslar üzrə ki, gəlin həm öyrədirik, pulsuz öyrədirik. Doğrudan da məşğulluq mərkəzi, dost mərkəzləri pulsuz öyrədirik, sonra da sizə iş veririk deyirlər. Adamlar bu işlə məşğuldurlar. Bu bizim sağlam və gələcəyə ümidli tərəfimizdir. Amma o təkliflərin heç biri çox ümidsizliyim, əlavə dəyər yaratmır. Əlavə dəyər yaradacaq zaman lazımdır. Yaradacaq. Yəni dost xidmətində işləyən bir gənc dövlətdən yenə maaş alacaq. Biz dövlətə pul qazandırmalıyıq. Dövlətə pul qazandırmaq üçün əlavə dəyər yaradacaq. Çox üzr istəyirəm, mən ona gəlmək istəyirəm. Biz bu gənci, Vüsal da bayaq qısa arada o fikrini dedi, biz gənci özü yeriməyi öyrətməliyik uşaqlıqdan. Valideyn istəyir böyük bakın, nəsil. Cavabını verdi də yoldaş zəngi aradı, yazıb ki, kim onu məcbur edirdi gedib, əgər iş tapmayacaqsa magistratura təhsilini alma. Duxu, düşüncəsi verilməsi gərəkirdi. Məsələn, Qərb universitetlərində iş yeri axtarma, iş yeri qur. Bəli. İnsan bilir ki, o universitetə gəlib iş yeri qurmaq üçün onun fəlsəfəsini öyrənməyə. Bizimki məzunlarında fikirləşir, gömrük, vergi, bütün günü arzusu bunlar üzərindədir. İllərlə gözləyir. Sən get, artıq o aldığın gözəl bilikləri... Mənim, gələndəki düşüncələrinə universitet məsul deyil, ancaq məzunun düşüncələrində universitetin də rolu var. Siz də universitet müəllimisiniz. Niyə elə düşünür? Mən professoram. Bəli, universitetdə professorsunuz. Tələbələrin 4 il ərzində bakalavrların hazırlanmasını iştirak edir. Niyə onlara o biznes təcrübəsini də aşılamırıq universitetdəcə? Niyə onlar məzun olanda özləri belə görür? Professor olmanız məsuliyyəti bir qədər daha tutur. Tamam, indi baxın. Belə bir ifadə var, Birman yazırdı. Sapojik bir sapok. Başa düşdü, sapojik bir sapok. Məsələn, adam biznesdən dərs deyir. Amma biznes fəaliyyətdən məşğul olmayıb. Adam məhkəmə ekspertizasından dərs deyir, həyatında bir gün məhkəmə prosesində iştirak etmir. Aydın, gəlin, ona görə, dinləyək. Buyurun. Sizin dediyinizə bəli. Bir əlavəm var. Çox qısa vaxtımız. Çox qısa deyəcəm, narahat olma. Mən özüm Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirmişəm. Öz sahəm üzrə işləyib, bu sahəni bəyənib tamamilə başqa sahəyə getmişəm. Dizayn sahəsində məşğul olmuşam. Prekvalifikasiya olmuşam. Okey. Bizim gənclər, mənim bəxtim onda gətirib ki, mən biraz müstəqil insanam.
Amma günü bugün, qırmızı diplom, belə deyək, çəhrayı diplom, fərq o, fərq. Sizə azadlıq zamanında verilib. Verilib. Mən həqiqətən də bu dəqiqə mənim qarşıma başqa bir sahəyə çıxsam, mən o sahəyə məşğul olacağam. Mən indi rəqəmsal bloqinqlə məşğulam. Niyə? Çünki gördüm ki, bu nişa boşdur, bunu doldurmaq lazımdır. Azərbaycanda, adi bax, mən bugün bura gəlməmişdən qabaq gördüm ki, Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi TikTokda var. Var. Videolar da paylaşılır. Olmalıdır da. Olmalıdır da, amma açıq deyim, mən o videolara inanmadım. Bax, ciddi deyirəm, o video səmimi deyil, çünki gənclərə yönəli deyil o videolar. Axı, biz harda görmüşük ki, iki sinif yoldaşı, Ramin, zəhmət olmasa bu qələmə, belə danışmır axı şeylər, sinif yolda, belə danışmırlar. Amma o videolarda, okey, tamam, başa düşürəm, biz yaxşı bir şeyləri ötürmək istəyirik gənclərə, tamam, 13 yaşlı uşaqlara gözəl mesajlar, amma onu necə ötürək? Onu müasir dildə ötürməliyik. Mən eyni, amma belə deyək, daha komersiya tipli təşkilatların TikToklarına baxmışam. Onlar elə gözəl elmi mövzuları ötürürlər ki, heç o sənin o danışıq qabiliyyəti inkişaf etdirmə belə ehtiyacı yoxdur. Biliyi olan insan aqressiv olmur. Biliyi olan insan. Biz uşaqlarımıza biliyi ötürməliyik ki, bu bilsin ki, misal üçün, Einstein kim olub? Əşi, mənim neyimi lazım Einstein? O fikir var bizim uşaqlarda. Biz o uşağı ötürməliyik ki, sən bu dəqiqə, bu televizora baxırsansa, Einstein'ə borclusan, filan kəsə borclusan. Biz bunu ötürsək, onlar bilikli olacaq və onun əsas məqsədi nə olacaq? Daha çox bilik əldə edəcəm. Baxın, bir dənə deyəcəm. İstanbul Üniversitesi'nin bütün etrafı kitaplarla doludur. Bəli. Kitap orada sıradandır. Her tarafı. Bizim Elmlər Akademiyasının karşılığında bir 5 üniversite yerleşir. Bütün etrafı lahmacundur, kebabxanadır. Bəli. Kapitalizm bunu tələb edir. Amma kitabxana boşdur. Niyə İstanbul Üniversitesinin bütün ətrafı biznesmen tələb təklifi yaradır? Amma yox, orada kitabxana da var. Niyə kitabxana? Mən onu deyirəm. Çox böyük bir kitabxana da var. Yox, bilirsən, ətraf kitabçılardır. Hər kəs gəlir, orada elə hüquqi kitablar, iqtisadi, yedi. Bugün dəyişiklik oldu, səhər o kitabın satışı gedir. Yəni bu kitabları oxuyan adam, burada çox vacib. Kitab əgər sən oxuyursansa, əgər onun qarşılığında onun gəlirliyini əldə etmirsənsə, deməli, bunun nəticəsi yoxdur. Kitab o zaman oxunacaq ki, sən onu gəlin əldə edəsən. Biz də başlamalıyıq ki, biz necə gəlin əldə edəcəyik. Baxın, Müzalə xan mənə sual verir. Profesor, birinci bazar, ikinci bazar var. Profesor, əgər birinci bazarda əldə etdiyi bilikləri ikinci bazarda satıb gəlir əldə edə bilmirsə, ikinci bazarda fəaliyyət yoxdursa, birinci bazarın inkişafı da dair. Mən sizinlə razıyam. İşte mən sizə anlatıram iqtisadiyyatı. Açıq bir şey deyim. Vergi hüququ bizə dərs deyən insan mənə 4 il ərzində öyrədə bilmədi ki, vahid pəncərə sistemi nədir və vergilər necə ödəmək lazımdır. Mən bir ay ərzində oturub özüm onu öyrəndim. Bizim məlumat ötürmək, yəni müəllimlərimizdə belə ki, metodikanı da dəyişmək lazımdır, dibindən dəyişmək lazımdır. Məlumatı ötürmək belə düzgün olmalıdır. İnovativ və kreativ olmalıdır. Yəni izah etdim birinci zamanımız azdır. Aydın xanım, sizi dinləyirik. Bugünkü gənci maddi marağı olmadan heç nəyə cəlb etmək olmaz. İşte, kapitalizm. Bəli, kapitalizm. Bu şərtdir. Görün, Aydın xanım necə düşünür? Mən belə fikirləşirəm ki, bizdə gənclər ideologiyasını aparmaq lazımdır. Mən 2 il bundan qabaq Saxa Respublikasında idim. Teatra getmişdim, dəvət eləmişlər. Teatr gənclərlə dolu idi. Bax, biz bunu öyrədə bilmiriksə bugün. Məyər teatra gedən gəncin hamısı oxuyan olmalıdır. Ayda xanım, o teatra artıq pulu olan gənc gedəcək. Pulu olmayan gənc teatr hayında olmayacaq. Axı, hamının pul qazanmaq qabiliyyəti yoxdur. Başa düşürəm sizi. Gənc elə 15 yaşından sonra pulu hardan tapsın? 15 yaşında gənci teatra aparmağın yolu var. 15 yaşında gəncin baxacağı teatrda qoyulmalıdır tamaşaya. 15 yaşında gəncə uyğun repertuar olmalıdır orada hazır. Bu da bu biri tərəfdən çatışmalı. Biz uşaqlarımızı çətin həyata hazırlamırıq. Yeni yetmələr və gənclər üçün ölkəmizdə kifayət qədər repertuarı olan dövlət teatrları da var. Reklamı onda ancaq doğru getmir. Ancaq nə qədər görə bilirik deməli, orada bütün bu gəncləri. Yəni, Akşin bəy, son söz sizdədir. Və sizə bir mesaj gəlib tamaşaçımızdan. Bildirir ki, Akşin bəy dövlət quruculuğunun mərhələli prinsiplərini 2 mərhələli göstərirdi. Bu əslində 3 mərhələlidir. Sadiqlik, layiqlik və təmənnasızlıq. Hal-hazırda İsveç, Norveç, İsveç kimi dövlətlərdə 3 mərhələ prinsip təmənnasızlıq işləyir. Buyurun, davam edin. Sağ olsun. Mən bir şey deyim, mən Singapur təhsilin inkişafı ilə maraqlananda, araşdırma aparanda, orada gördüm ki, onlar təhsildə İki devs, iki şuar üzərində qurublar. Birincisi bu idi ki, gənclər bizim gələcəyimiz yox, gənclər bizim bugünümüzdür. Yəni, Azərbaycan xalqı
dövləti ilə, cəmiyyəti ilə, müəllimi ilə, həkimi ilə, valideyni ilə bir yerdə həyata baxış fəlsəfəsini dəyişməlidir. Gənclər bizim bugünümüzdür. O gələcək gəlməyə də bilər o gənc üçün. Mən məsələn 20 yaşımdan eşidirəm ki, sən bizim gələcəyimizsin. Mənim 50 yaşa gəlib çatıram. Siz hələ də gənc yazarsınız. Mən hələ də bilmirəm o gələcək hardadır. Nə vaxt o gələcək? Bunların gələcəyi olacağım. Və orada ikinci şüar bu idi ki, Singapur təhsilində düşünən məktəb, öyrənən xalq. İngilis dilindən tərcümə eləyəndə belə idi. Yəni, orada çox maraqlı bir şey var ki, bizdə məsələn deyirik, xalqımız müdrükdür, falandır, bəs məkandır. Xeyr, Singapurlar deyirlər ki, düşünən məktəb olmalıdır, öyrənən xalq olmalıdır. Bizdə əksinədir. Düşünən xalqdır, öyrənən məktəbdir. Yəni, hətta valideynlər gedib məktəbə də öyrədirlər. Ona görə biz tamamilə, bu da necə baş verməlidir? Biz özümüzdən Amerika kəşf eləməməliyik. Avropa Renesans dövründə, maarifçilik dövründə, modernizm dövründə nə işlər görübsə bu səviyyəyə gəlib çatmadan ötürü eyni maketi tətbiq eləməliyik. Bu nədən ibarətdir? Öz dəyərlərimizi yenidən mənalandırmalıyıq. Onda cəmiyyətin də diqqəti yönələcək mədəniyyətə, gəncin də diqqəti yönələcək mədəniyyətə, ədəbiyyatçımızın da, filosofumuzun da, müəllimimizin də çəkisi, səviyyəsi ucalacaq. Nə qədər ki, biz orta əsr doqmaları ilə yaşayırıq və möhkəm-möhkəm yapışmışıq bu doqmaların yaxasından, bizim heç bir xilasımız yoxdur. Və biz bugün mədəni cəmiyyətə çıxanda, teatra gedəndə, kinoya gedəndə, hətta kitab sərgisində gedəndə ətrafımızda daha çox gəncləri görürük. Deməli, nə etməliyik? Onların arasında olmalıyıq. Özümüz də onlara bir nümunə olmalı, həm də onlardan biri olmalıyıq. Onda bugünümüzdən narahat olmayacaq. Gənclik isə gələcəkdir və gələcəyimizin parlaq və işıqlı olması arzusu ilə sizinlə sağollaşırıq. Sabah 18:15-də yenidən görüşəcəyik. Sağ olun.